Dost Xonçası sosial aksiyası az təminatlı bir çox ailənin qapısına qonaq gedib. Təşkilatçılar bu təşəbbüsü ilin sonuna dək davam etdirməyi düşünür. Novruz bayramına xas diqqət çəkən xüsusiyyətlərdən biri də bayramlaşmaq, xüsusilə də yaşlı insanlara baş çəkib onlarla hal-əhval tutmaqdır. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin bayram ərəfəsində həyata keçirdiyi Dost Xonçası adlı kampaniyada məhz bu məqsədə xidmət edirdi. Cəmiyyətdə diqqət və qayğını təşviq etmək məqsədi ilə təşkil olunan kampaniya çərçivəsində insanlar bayram xonçası hazırlayıb, yaşlı ahıl insanları ziyarət ediblər. Sosial şəbəkələrdə böyük maraq qazanan kampaniyaya az müddət içərisində dövlət təşkilatları, millət vəkilləri, tanınmış şəxslər, özəl şirkətlər qoşulub. Onlardan biri də tanınmış xanəndə xalq artisti Mənsum İbrahimovdur. Mən öz dostlarımla, Elçinlə, Elnurlə, Qarabağ Muğam qrupu olaraq bizə bir kiçik xonçayla getdik və qapıda məni görəndə bu insan Nərimanov rayonunda yaşayır, Nurəddin kişi 85 yaşı var və onu mənə görəndə çox belə həm çaşdı, həm çox sevindi. Özü də Şuşalıdır. Vaxtdan təbii ki, yaxşı belə yaşamış, yaxşı bir insan. İndi tənhadır da, öz xatirələrini danışdı Şuşada. Biz onunla, təbii ki, mən də uşaqlığım Şuşada keçib əlbəttə ki. Və mən orada Şuşanın dağlarının mahnısını onun üçün ifa elədim. Tanınmış insanların bu kampaniyaya qoşulmağı daha maraqlıdır ki, o insanları gedib orada qəlbin sevindirməyə. Yəni, o insanlar hiss edir ki, dövlət bunun yanındadır, insanlar cəmiyyət bunun yanındadır, o insan tənha deyil və mən ona görə də alqışlayıram. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Mətbuat Xidmətinin rəhbəri Fazil Talıblının sözlərinə görə, kampaniya öz məqsədinə çatıb. Gətirdikləri, təqdim etdikləri bayram hədiyyələri bir kənara, o yaşlı insanların onlarla ünsiyyət qurmaq, onların evlərini ziyarət etmək onlar tərəfindən çox yüksək səviyyədə qarşılandı və təbii ki, bizi deməyə əsas verir ki, biz öz məqsədimizə çata bildik. Təbii ki, bir neçə gündə bu kampaniya davam eləyəcək. Fazil Talıblının sözlərinə görə Novruz bayramı ilə əlaqədar start verilən Dost Xonçası kampaniyası il boyu davam etdiriləcək. Səbuhi Turan, Ramin Şahbazov, ATV Xəbər.